İyunun 13-də Quba rayon Gənclər Mərkəzində Azərbaycan Dövlət Aqrar Universitetinin nümayəndələrinin Quba rayon icra hakimiyyətinin başçısı Cənab Ziyəddin Əliyevlə birgə məktəblərlə görüş olub. Görüşün əsas mahiyyəti Gəncə şəhərində yerləşən Azərbaycan Dövlət Aqrar Universitetinin təhsil imkanları və aqrar sahədəki rolunu Quba əhalisinə də çatdırmaq idi. Tədbir ilk olaraq Azərbaycan Dövlət Aqrar Universitetinin tanıtım video çarxı ilə başladı. İştirakçılar geniş video çarx vasitəsilə universitetin təhsil imkanları ilə yaxından tanış oldu. Olduqdan sonra Quba rayon icra hakimiyyətinin başçısı Cənab Ziyəddin Əliyev qonaqları və tədbir iştirakçılarını salamladı. O, bugün bu universitetin rəhbərliyinin məhz Qubada belə tədbir keçirmək təşəbbüsünü alqışladığını söylədi. Qeyd olunub ki, əsası 1920-ci ildə Heydər Əliyev tərəfindən qoyulmuş universitet aqrar sektoruna böyük xidmətlər edir. Əvvəlki Azərbaycan Kənd Təsərrüfatı İnstitutu olan hazırki Azərbaycan Dövlət Aqrar Universiteti 1929-cu ildə Bakıda yaradılmış və 1931-ci ildə İnstitut Bakıdan Gəncəyə götürülmüşdür. İnstitutun yaradılmasının 50 ilə qədər o illərdə Respublikamıza rəhbərlik etmiş Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə yüksək ixtisaslı mütəxəssis hazırlığında və Kənd Təsərrüfatı elminin inkişafında xidmətlərinə görə Azərbaycan Kənd Təsərrüfatı İnstitutu Seri Ali Sevdi Rəyəsət Heyətinin 16 May 79-cu il tarixli fərmanı ilə şərəf nişanı ordenilə təltif edilmiş bir qrup əməkdaş və fəxrəzlərə və dövlət mükafatlarına layiq görmüşdür. Daha sonra tədbiri öz çıxışı ilə universitetin rektoru İbrahim Cəfərov davam etdirdi. Rektor bildirdi ki, universitetin xidmətləri sayəsində kənd təsərrüfatı sahəsində böyük uğurlar əldə olunub. Quba rayonu meyvə bağları ilə məşhur şimal bölgəsidir. Tədbirin keçirilməsi üçün bu rayonun seçilməsi heç də təsadüfi deyil. Bugün Azərbaycan Dövlət Aqrar Universiteti təkcə Azərbaycanın, Qafqazın yox, dünyanın böyük potensiallı universitetidir. Qeyri-neft sektoru və kənd təsərrüfatı aqrar sahənin inkişafı dövlətimizin prioritetidir. Bu prioritetdə bizim əsas vəzifəmiz aqrar sahəni kadrlarla təmin etməkdən ibarətdir. Azərbaycanın şimal bölgəsi Quba-Xaçmaz zonası da Azərbaycanın irəlidə gedən, inkişaf etmiş aqrar bölgələrindən biridir və mən hesab elədim ki, bu şimal bölgəsində səfər edim, fermerlərlə görüşüm, eyni zamanda şagirdlərlə, abituriyentlərlə görüşüm. Təkcə vəzifəm, yəni mənim məqsədim təşviqat deyil, eyni zamanda Azərbaycan Dövlət Aqrar Universiteti haqqında məlumat vermək, məlumatlandırmaq, Aqrar Universitetin imkanlarını abituriyentlərin nəzərinə çatdıraraq, belə deyək ki, daha çox tələbə cəlb eləmək, ona görə ki, bir də deyirəm ki, bugün digər bölgələrdə olduğu kimi, şimal bölgəsində də kənd təsərrüfatı yüksək sürətlə inkişaf edir, amma kadr çatışmazlığına hələ də rast gəlinir. Bax, bu kadr çatışmazlığını aradan qaldırmaq üçün təbiidir ki, abituriyentlərlə söhbət eləmək lazımdır. Biz məktəb müəllimləri ilə, direktorlarla görüşdük, biz abituriyentlərlə açıq söhbət elədik. Azərbaycan Dövlət Aqrar Universitetində tələbələr 14 ixtisas üzrə heç bir təhsil haqqı ödəmədən təhsil alır. Dövlət öz büdcəsindən pul ayıraraq tələbələrin pulsuz təhsil almasına şərait yaradır. Universitetin tələbə qəbulu üzrə məsul katibi öz çıxışında qeyd etdi ki, universitet öz tələbələrinə ən yüksək təqaüd verən universitetdir. Bizim universitetimizin 30 ixtisas üzrə dedim ki, bakalavr pilləsi üzrə kadr hazırlanır və bizim universitetə ölkə rəhbərliyi tərəfindən bir sıra üstünlüklər verilib ki, bu üstünlüklərdən ən vacibi, yəni bizim bu universitetə daxil olan və 500 baldan yuxarı bal toplayan tələbələrə 200 manat əlavə təqaüd verilir. 400 baldan yuxarı bal toplayaraq bizim universitetə daxil olan tələbələrə 100 manat əlavə təqaüd verilir ki, bu da yəni tələbələrin stimul verən deməli bir güzəşdir, bir yardımdır. Və bu yalnız Azərbaycan Dövlət Aqrar Universitetinə ölkə rəhbərliyi tərəfindən şamil olunubdur. Hazırda bu universitetdə şimal bölgəsindən Quba və Xaçmaz rayonundan olan tələbələr də təhsil alır. Universitetin ən yüksək təqaüd alan və ən qocaman tələbəsi Quba sakinidir. Bir vaxt var idi, mən də burada iştirak edən məzunlar kimi ali məktəb tələbəsi olmaq istəyirdim. Amma o zamanlar mənim yeganə məqsədim o zamanki Kirobad Kənd Təsərrüfatı İnstitutu. Sonralar Azərbaycan Dövlət Kənd Təsərrüfat Akademiyası hal-hazır ki Azərbaycan Dövlət Aqrar Universiteti olub. Uzun illər ərzində mən öz məqsədimdən dönmədim. Geç təhsil almağıma həm obyektiv, həm də subyektiv səbəbləri olub.
Lakin hal-hazırda öz universitetimdən qürur duyuram. Bugün bizim universitetin təqdimatıdır. Çox arzulardım ki, özümün də olduğum bu şimal bölgəmizdən universitetimizdə daha çox tələbələr ali təhsil alsınlar. Mən də onlarla fəxr edirəm ki, bəli, bizim bölgədən də, Quba bölgəsindən də, şimal bölgəsində də tələbələrimizin sayı günü-gündən artır və mən buna inanıram. Bundan başqa məktəblilərin diqqətinə o məlumat da çatdırıldı ki, bu universitetdə təhsil alan şagirdlərin xaricdə oxuma şansları da var. Universitet tələbələrin İran, İndoneziya, Türkiyə, Rusiya, Norveç və başqa ölkələrin universitetlərində təhsil alma şansı yaradır. Və mənə ən bu universitetin ən yaxşı cəhəti mənim üçün imtahanlarının daha şəffaf keçirilməsi və başqa universitetlərdən daha da fərqlənməsidir. Əsasən bu universiteti seçməyimə səbəb başqa təhsil imkanlarının daha da böyük olmasıdır. Həm də başqa xarici universitetlə əlaqəsinin çox olmasıdır. Məsələn, Sloveniya və ya başqa Türkiyə ilə, Ege Universiteti ilə əlaqələrinin olmasıdır. Azərbaycan Dövlət Aqrar Universiteti bizim elimizin inkişafında, bizim daha yüksək səviyyələrdə olmağımız üçün bizə kömək edir. Biz tələbələr adına gələcəkdə Aqrar Universitetində oxumağın faydaları və üstünlükləri çoxdur. Bugünkü tədbirdə iştirak etməklə isə biz Aqrar Universitetinin faydalarını görə bilərik. Bugün Azərbaycan Aqrar Universitetinin təqdimatıdır. Mən çox şadam ki, bu təqdimatda iştirak edirəm. Bu təqdimat bizə nə kimi köməklər edir? Biz gələcəkdə, biz məzunlar və 11-ci siniflər üçün gələcəkdə universitet seçimi etdikdə bu tədbirlər bizim gələcək seçimlərimiz üçün çox yaxşı rol oynayacaqdır.